hər şeyin ən keyfiyyətlisi və yaxşısını tanıyır. İnsandan tutmuş quşa qədər. Qarşılayın. Alış kişi. Alış kişinin alış-veriş məsləhətləri davam edir. Bu gün keyfiyyətli toyuq ətindən danışacağam. Çünki quş ətinin istehsalına dair xüsusi standartlar və tələblər var. Alış kişi bilir də. Birincisi, bilmədiyiniz yerdən açıq toyuq almayın. Çalışın ki, tam qablaşdırılmış məhsullara üstünlük verəsiniz. Toyuq ətinin rəngi açıq sarı rəngdə və ləkəsiz olmalıdır. Toyuqdan xoşa gəlməz qoxu gəlsə, onu almayın və aldığınız yerdə fikir verin ki, ət soyuducuda digər məhsullardan ayrı yerdə saxlanılsın. Elə bu? Toyuq ətinin yapışqan və sürüşkən olması da məsləhət deyil. Barmağınızı toyuq ətinə sıxın. O dərhal öz yerini bərpa edirsə, deməli ət təzədir. Dərinin də zədəli olmamasına xüsusi diqqət edin. Bunun üçün toyuğun qanatlarına baxmağınız yaxşı olar. Birində də. Alış kişi dondurulmuş toyuq əti almağınızı da məsləhət görmür. Çünki bu halda toyuğun keyfiyyətini yoxlamaq mümkün deyil. Başqa bir sözün qaldı? Hə, deyəcəm ki, nuş olsun.